Əsnatla Məryəm daha çox, hətta Rabia özü də bu evə gələndə çox duyğulanırlar, yəni çox pis olurlar. Elə bilirlər ki, analarını burada qoyub gediblər, gəlib burada tapacaqlar. İstər-istəməz də anaları ilə böyüdükləri evdir, gözlərini açandan burada yaşayıblar. Gəlirik bura, bizə danışırlar ki, pilləkəndə ana uçdurardı, bizə ana supu yedizdirərdi. Düşərdik pilləkəndən, qaçardıq, həyətdə gələrdik, bir dənə qaşıq yeyərdik, təzədən düşüb oynayardıq. Yəni belə xatirələri var. Orada pilləkənin başında Əminə xanımın yetişdirdiyi gül var. Əsnat hər gələndə o gülü yoxlayır, görüm yerindədir yoxsa yox. Mən də demişdim ki, söz verirəm ki, bəs bu evi yavaş-yavaş əvvəlki halına qaytarıb, uşaqları uşaqlıqlarını keçdiyi evə köçürdəcəm və biz artıq başlamışıq.